İran-Azərbaycan münasibətlərinin gərginləşməsindən istifadə etməyə çalışan Ermənistan rəsmiləri dövriyyə daha bir, necə deyirlər, məlumat bıraxıblar. Ermənistan Xarici İşlər Nazirinin müavini Vahan Kostanyan, güya ötən ilin sentyabrında Azərbaycanın Ermənistana qarşı daha iri həcmli əməliyyat hazırladığını iddia edib, o bu iddiasını kəşfiyyat məlumatlarına əsasən dilə gətirdiyini bildirib. Məlum olduğu kimi Azərbaycan deyilən sentyabr hadisələrində yalnız erməni təhribatlarına cavab və heç kimə hücum etməyib. Hətta belə bir iddia ilə Ermənistanın BMT Təhlükəsizlik Şurasına etdiyi şikayətində faydası olmadı. Ermənistan rəsmisinin açıqlamasında diqqət çəkən başqa bir vacib nüans var. O da İranla Ermənistanın Azərbaycan əleyhinə birgə gizli əməkdaşlığının olduğunun rəsmən etiraf edilməsidir. Hərbi siyasi ekspert Ramil Məmmədli Başçı xəbərə bildirib ki, İranın Ermənistanla 44 günlük müharibə zamanı və ondan sonra hərbi sahədə əməkdaşlığı barədə yeni-yeni faktlar ortaya çıxmaqdadır. İranın ölkəmizə qarşı apardığı düşmənçilik siyasətində şiddətlər çoxdur. Ötən ilin sonlarında İrandan Azərbaycanın Qarabağ bölgəsində qanunsuz səfərlər edən 27 nəfər şəxslə bağlı rəsmi Tehran heç bir açıqlama vermir. Hatırladaq ki, noyabrın 24-ü və 30-unda Qarabağ bölgəsində 27 nəfər İran vətəndaşının gəlişi ilə bağlı mediada məlumatlar dərc edilmişdi və Azərbaycan Xarici İşlər Nazirliyi bununla bağlı açıqlama yayıb. Belə iddialar da səslənirdi ki, İranlı dəstələrin Qarabağa gəlişindən təxminən bir ay əvvəl oktyabr ayının sonlarında Molla rejimi gizli yolla Ermənistana İran istehsalı olan 600 ədəd raket göndərmişdi. 500 ədəd Dehlayev və 100 ədəd almaz tipli tank əleyhinə idarə olunan raket kompleksi Ermənistana satılmayıb. İslam İnqilab Keşikçiləri Korpusunun güc qüvvələri tərəfindən sadəcə hədiyyə edilib. İslam İnqilabı Keşikçiləri Korpusunun güc qüvvələri tərəfindən hədiyyə edilmiş Dehlayev və almaz tipli raket kompleksindən istifadəni öyrənmək üçün erməni hərbçilərə təlim keçmək tələb olunur. Məhz buna görə raket kompleksləri ünvana çatdırılana bir ay sonra İranlı dəstələr bölgəyə göndərilir. Bu əməkdaşlığın daha bir detalını Ermənistan rəsmiləri təsdiq edib ki, sentyabr hadisələrində İran bizim ziyanımıza olan kəşfiyyat məlumatlarını Ermənistana ötürülmüş. Qafan şəhərində İran konsulluğunun açılması isə bu gizli əməkdaşlığın legallaşdırılmasına xidmət göstərir. Ermənistanla gizli əlaqələr isə məhz Qafanda oturacaq rejim təmsilçiləri tərəfindən idarə ediləcək. Demək ki, İran özünün təxribatçı əməllərini bu yolla reallaşdırmaq içindədir.